Bize məxsus bir ulduz var idi klipdə. Kim idi bu? Bu bizim milli komandanın yarım müdafiəçisi. Və Neftçi futbol komandasının. Və futbol Neftçinin demək oyunçularından, ən aparıcı oyunçularından biri olan Ruslan Abışov idi. Və burada necə deyim, salamlayırıq Ruslan Abışovu. Yəni ki, bir ilk idi. Alo deyirəm hətta, alo deyib qoy salamlayım. Efirdədir, çünki prodüserim mənə dedi ki, Ruslan Abışov telefon xəttindədir. Alo. Alo. Eşidirik sizi Ruslan, salam, necəsiniz? Sağ olun, mən də sizi salamlayıram, aşbazınızı və Sevda xanımı salamlayıram. Aleyküm salam Ruslan. Hər şey yaxşıdır. Ruslan, bax, klipə çəkilmək təklifi alanda necə qarşıladınız bunu? Əlbəttə, bəlkə mənim üçün gözlənilməz oldu belə bir təklifin gəlməyi və mən bu klipə təklif alanda çox sevindim ki, belə bir təklif gəldi mənə və sevə-sevə canla başla təkildim və inanam ki, Sevda xanımda, mən də bu klipdə hər kimiz yaxşı iştirak edəcəm. Bax, bu bir ilk idi futbolçu olaraq, yəni bir futbolçunun klipə çəkilməsi ilk idi. Bəli, bəli, Azərbaycanda ilk dəfə. Bir proyekt olaraq ilk idi. Ruslan, amma icazə verin sizə bir şeyə görə təşəkkür eləyim. Nəyə görə təşəkkür eləyirəm sizə? Çünki Belçika ilə milli yığmamızın oyununda bilirsiniz ki, bu 1-4 hesabı ilə və bizim zərərimizə olan 1-4 hesabı ilə nəticələnmişdi. Amma onu deyim ki, Ruslana təşəkkür eləyirəm həmən o bircə dənə qola görə. Ruslan, sizə çox-çox təşəkkür eləyirəm. Heç olmasa sıfırla ayrılmadıq o oyundan. Ayağınıza sağlıq deyirəm. Amma bir də sizdən bir ricam var, bir azərbaycanlı kimi. Milli takımı dünyada görmək istəyirik, Ruslan. Milli takımı Avropada görmək istəyirik. İnşallah, biz də onu arzulayırıq. Biz də bütün milli olaraq, hər bir futbolçu olaraq, biz də buna çalışırıq ki, bayrağımızı, xalqımızı həmişə hər zaman hər yerdə sevindirək və mən Sevda xanımdan üzr istəmək istəyirəm ki, bizim bu 2 gündən sonra çətin oyunumuz var. İnşallah, hər qədər arzulayıram. Və çempionluq yolunda önəmli oyunlarımızdan biridir deyə mən bu sizin verişdə iştirak edə bilmədim. İnşallah, qarşıdakı vaxtlarda hər şey yaxşı olsun. Ruslan, biz sizi çox yaxşı anlayırıq. Ən azı sizin orada o topun arxasındakı vəzifəniz daha vacibdir. Bugünkü verilişdə iştirakınız olmasa da biz sizi video görüntülərlə verdiyi efirə. Yəni, orada o topun arxasındakı vəzifəniz daha vacibdir deyirəm sizlərə və çoxlu-çoxlu qol vurmağınızı, bizim belə sevindirməyinizi, ürəyimizi döyündürməyinizi istəyirəm və təşəkkür eləyirəm. Sevdaya isə... Mən çox sağ ol deyirəm Ruslanın zənginə görə minnətdaram və ona doğrudan da uğurlar arzu edirəm, çünki o mənim dostumdur və onu da demək istəyirəm ki, o Çexiya ilə bizim millimiz, yığmamız elə bir ki, yoldaşlıq görüşü olanda 2-0 biz udmuşduq və orada da hər iki qolun müəllifi Ruslan idi. Ruslan Abışov, bir qolun müəllifi Ruslan Abışov idi. Ona görə mən inanıram ki, o gələcəkdə inşallah daha da öz işində, futbol sahəsində uğurlar qazanacaq, çünki doğrudan da yaxşı peşəkar futbolçudur. Mən də ona ancaq uğurlar arzu edirəm bir dost kimi və hər zamanda oyunlarını izləyirəm.